İlkin dediği şəkildə deyir ki, mən ummuş oyuna qoyub aparıb yandırmışam. Amma meyit tapılan meyit. Ümumiyyətlə ilkin dediği şəkildə deyil, 7 qat bir neçə təbəqə ilə bükülmüş şəkildə, tamamilə fərqli şəkildə tapılıb. İlkin verdiği ifadə ilə o ifadə tamamilə fərqlidir. Digər tərəfdən ilkin ifadə verir ki, mən qızın təbiət taşlarını 3 kiloluq boya qablarına doldurub aparıb atmışam və 8-9 dənə boya qabı olmuşdur. İstintaq, o müstəntiq niyə o bir dənə o kraska qabını götürüb, o torpağı qazıb, oradan o maddi sübut kimi onu götürüb, onu doğrudan da aparıb analiz eləmirdi ki, onun da doğrudan da nərminin nədisi, üzr istəyirəmsiydiyi, hansısa bir əlaməti var yoxsa yox, aparılmayıb. İlkin deyir, mən daş vurub atdım həyata. O daş maddi sübut niyə götürülüb, analiz olunmur ki, doğrudan da ilkinin əlizi, nəvlim, nərminin qan ləkəsi onun üzərində var yoxsa yox. İstintaq niyə, o müstəntiq niyə sual vermir ki, Alkin, sən bu qızı uğramışsan və bu boyda cinayeti artıq boynuna almışsan. Heç olmasa sual verər ki, o sırqalar hanı, hara qoymuşsan o sırqanı, o qutqanı hara qoymuşsan, ən az o gördü, nərminin papağını hara qoymuşsan, heç o sualı da vermir, başa düşürsünüzmü? Mən üzümü tamaşaçılara tuturam, izləyicilərə tuturam və hüquq mühafizəçilərinə, Azərbaycanda olan vicdanlı şəxslərə, hüquq mühafizəçilərinə, müstəqil vəkillərə, müstəqil hüquq müdafiəçilərinə tuturam. Bu günləri Dadaş İmanovun o yazdığı o ittiham haqqı qərarı yoxdur mu? Onu biz verək, oxusunlar. O özü bilirsən nədir? Həmin o hakimin nə qədər qərəzli olduğunu açıq şəkildə ortaya qoyur. O deyirlər Şərif Quliyev vaxt müddət bitəndən sonra müddətdən şikayət veribdir. Onu Şərif Quliyev verməyib. Verdiriblər. Onun arxasında duran şəxslər verib. Özün nə məqsədən veriblər? Bizə hədə qorxu hədə gəlməklə, siz şikayət verirsiniz, biz də daha ağır eləyəcəyik. Cəzamat daha ağır eləyəcəyik. Bizim gücümüz daha var. Yerinizdə. Və onlar digər şeylərlə bizləri, belə deyək, təhdid edirlər. Təhdid edirlər. Dolayısıyla bir təhdid edirlər. Məsələ deyil. Başqa məsələ də təhdid edirlər. Və mən ümumiyyətlə bu günləri keçirilən məhkəmə iclasında, ümumiyyətlə, mən öz şəxsi fikrimi deyirəm, mən hakimin sonda ədalətli olacağına inanmıram. Mən də şəxsən inanmıram. Niyə inanmıram? Çünki orta vəkillərin çox ciddi faktlar ortaya qoyuldu. Birinci məhkəmə instansiyasında bu faktlar araşdırılmadığı halda, saxta, heç bir belə sübuta istinad etmədən, açıq gözlə görürlər, nə bilim, belə də kobud şəkildə qanunlara üzr istəyirəm ifadəməyə tüpürərək qərar verən bir hakimin burada sübutlarla, faktlarla ortaya qoyuldu və o məsələlər yenidən araşdırılması tələb elədi. Amma cənab hakim bunlara göz yumudu və birinci stansiyasında heç bir qanun pozuntusu olmadığını dedi. Belə deyən hakimə necə inanmaq olar?